Şərq xalqlarının ay təqvimi ilə bugün yeni ilin, daha dəqiq 4719-cu ilin ilk günüdür. Şərqi Asiya ölkələrində bu bayram böyük təmtəraqla qeyd olunur. Çində isə bu bayram həm də yaz festivalı adlanır. Çin zodiak sisteminə əsasən bu il öküz ilidir. Öküz zəhmətkeşliyi, xeyirxahlığı, dürüstlüyü və inatkarlığı təcəssüm etdirir. Çinlilərin ən əziz bayramı olan yaz festivalı bir çox ənənələri və ritualları ilə də zəngindir. Bahar festivalı tarixi, mədəni irsi, həmçinin Çin sivilizasiyasının məğzini özündə ihtiva edir. İnsanlar yeni ilə bir neçə gün əvvəldən hazırlaşır, hədiyyələr alır, bayram rəmzlərini əks etdirən suvenirlər hazırlayırlar. Evlər, küçə və meydanlar, parklar qırmızı fənərlərlə bəzədilir, qapı və pəncərlər qırmızı ləkdə boyadılır. Bayram günü qırmızı geyinmək də növbəti ildə uğurlara yol açır. Bu bayram Çin xalqının ən əziz bayramıdır. Bayram günlərini ailəmizlə, doğmalarımızla birlikdə keçirməyə çalışırıq. Bu həm də ailə həmrəyliyinin nümayişidir. Bayram axşamı bütün ailə bir masa arxasında toplaşmalı və yeni il üçün arzu tutmalıdır. Təəssüf ki, artıq 2 ildir pandemiya səbəbindən yaz festivalını təmtəraqla qeyd edə bilmirik. Əvvəllər bu günlərdə digər şəhərlərdə olan doğmalarımızı ziyarət edirdik. Bu il isə Pekini tərk etmədik. Arzu edirəm ki, öküz ilində dünyamız bu bəladan xilas olsun və hər kəs normal həyatına qayıtsın. Yaz festivalı 15 gün davam edir və həmin müddətdə süfrəyə qoyulan hər bir yeməyin öz mənası var. Adətə görə bayram süfrəsində boş yer olmamalıdır. Yeni il süfrəsində əsas xorək Çin düşbərəsidir. Bunun əsas səbəbi odur ki, yeni il gecəsində bıçaqdan istifadə etmək olmaz. Bayram günləri qonaq getmək, böyüklərə baş çəkmək də olduqca vacibdir. Son illər yaz festivalının ən əlamətdar hadisələrin biri də Çin Mərkəzi Televiziyasının bayram axşamı təşkil etdiyi qala konsertidir. 1983-cü ildən bəri təşkil olunan konsertdə tanınmış incəsənət ustaları və xaricdən dəvət olunan qonaqlar çıxış edirlər. Ötən ilki qala konsertini televiziya və internet vasitəsilə onlar da ölkədə 1 milyarddan çox tamaşaçı izləyib. CCTV-nin qala konserti tamaşaçı sayına görə Guinness-in rekordlar kitabına düşüb. Qeyd edək ki, yaz festivali ilə əlaqədar ölkədə bir həftəlik bayram tətili olur. Özəl sektorda isə qeyri-iş günləri 20-30 gün davam edir. Çinlilərin böyük hissəsi bu fürsətdən istifadə edərək ölkə daxilində və xaricə gəzməyə gedirlər. Amma qeyd etdiyimiz kimi, pandemiya səbəbindən bu il xaricə səfərlər olmayıb. Ölkə daxilində isə səyahətlər minimum səviyyəyə inib.